Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Gündəm verilişinin növbəti buraxılışı efirdədir. Hər dəfə olduğu kimi bu gün də aktual mövzular ətrafında fikir mübadiləsi aparmağa çalışacağıq. Studiyamızın qonağını sizə təqdim etmək istəyərdim. Qonağım Azərbaycan Respublikasının diasporla iş üzrə 4 komitəsinin sədri müavini Ram Məmmədovdur. Ram Məmm, xoş gördük sizi. Ram Məmm, ilk olaraq ondan başlayaq ki, 2017-ci il artıq arxada qaldı. Diasporla iş üzrə 4 komitəsinin ötən il ərzindəki fəaliyyətini necə qiymətləndirirsiniz? Ümumiyyətlə qarşıya qoyulan məqsəd və vəzifələrə nə dərəcədə nail olunub? İlk növbədə studiya dəvət etdiyiniz üçün sizə dərin minnətdarlığımızı bildirmək istərdim. Çox düzgün qeyd etdiniz ki, artıq 2017-ci ili geridə buraxmışıq və o il ərzində Diaspora Komitəsinin ümumi Azərbaycan Respublikasının xarici siyasət strategiyasına uyğun olaraq və təbii ki, qəbul olmuş diaspora fəaliyyəti sahəsində qəbul olmuş normativ hüquqa aktlara uyğun olaraq və ümumiyyətlə, komitənin özünün bir fəaliyyət strategiyasına əsaslanaraq müəyyən tədbirlər planı qəbul olunub həyata keçirilmişdir. İl Azərbaycan Respublikasında baş verən proseslərlə sinxron şəkildə keçirilmişdir. Bilirsiniz ki, Azərbaycanda hüdudlarından kənarda yaşayan soydaşlarımız, istər Azərbaycan vətəndaşları, istər müxtəlif ölkələrin vətəndaşları olmasından asılı olmayaraq, Azərbaycanda ölkəmizdə gedən istənilən proseslərə diaspor tərəfindən kifayət qədər böyük maraq göstərilir. Bunun bir neçə əsasları var. İlk növbədə ondan ibarətdir ki, son illər Azərbaycanda gedən inkişaf prosesləri, müsbət hadisələr təbii ki, hər bir vətəndaşı olan bir soydaşımızı və yaxud qanı bizdən, canı bizdən olan ancaq müvəqqəti və yaxud hər hansı bir səbəblərdən müxtəlif ölkələrdə məskunlaşmış soydaşlarımızı sevindirməyə bilməz. Onlar Azərbaycanın sevinci ilə sevinirlər, Azərbaycanın kədəri ilə kədərlənirlər və təbii ki, komitə də elə bu üslubda, bu yanaşmayla Azərbaycan diaspor təşkilatı Azərbaycan Respublikası ətrafında Azərbaycanın maraqlarının beynəlxalq aləmdə, beynəlxalq müstəvidə qorunmasına dair fəaliyyətin ətrafında birləşdirməyə çalışmışdır. Qiymətə gəldikdə isə onu deyə bilərəm ki, təbii ki, insan hər zaman daha çox fəaliyyət göstərmək istəyər, daha böyük zirvələri fəth etmək istəyər. Ancaq ümumi bizim fəaliyyətimizi qiymətləndirməyə qalxsaq, təbii ki, uğurlarımız az deyil. Azərbaycan diaspor təşkilatları bu il ərzində daha mütəşəkkil şəkildə fəaliyyət göstərməyə səy göstərmişlər və buna müvafiq olmuşdular. 2017-ci il ərzində artıq Azərbaycan diaspor təşkilatları sadəcə olaraq mərkəzlə, Bakı ilə koordinasiya xarakterli fəaliyyətdən ziyadə eyni zamanda regional mərkəzlərin formalaşmasına istiqamətində ciddi addımlar atmışdılar və 2018-ci ildə artıq biz bu bir neçə regional mərkəzin yaranması istiqamətində ciddi addımlar atmağı planlaşdırırıq. Ümumiyyətlə, bildiyiniz kimi, aprelin 11-də Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. Xarici yaşayan Azərbaycan vətəndaşlarının seçkilərdə iştirakın təmin olunması, yəni onların seçkilərdə aktivliyinin artması istiqamətində sizin qurumun üzərinə hansı yük və başlıca olaraq öhdəliklər düşür? Mən söhbətimizin əvvəlində qeyd etdim ki, Azərbaycanda gedən istənilən proseslər, istər ictimai-siyasi, istər iqtisadi xarakterlə baş verən hadisələr və yaxud kütləvi xarakter daşıyan hər hansı bir tədbirlər, xaricdə yaşayan soydaşlarımız ümumiyyətlə Azərbaycan xalqının nümayəndələri tərəfindən bir mənalı şəkildə böyük əhəmiyyət və maraq nöqteyi nəzərindən qarşılanır. Təbii ki, həm soydaşlarımız orada yaşamaqlarına baxmayaraq Azərbaycanla çox sıx əlaqədədirlər, sıx məlumat əldə edirlər və təbii ki, Diaspor Komitəsinin də bu işdə rolu danılmazdır. Azərbaycan Respublikasında keçirilən istənilən səbkidə seçkilər, istər referendum, istər prezident seçkiləri və yaxud digər xarakterli seçkilərdə xaricdə yaşayan Azərbaycan vətəndaşları təbii ki, aktiv şəkildə iştirak etmişdirlər və bu prezident seçkilərdə də həmin insanların yaradılacaq seçki məntəqələrinə gələrək Azərbaycan Respublikasının hüquqlarından, vətəndaşı kimi hüquqlarından istifadə edərək Azərbaycanın inkişafına səs vermələri, aktiv iştirak etmələri istisna edilmir. Bilirsiniz ki, ötən prezident seçkilərində 40-a yaxın xarici diplomatik, Azərbaycanın xaricdəki diplomatik nümayəndəliklərində fəaliyyət göstərən seçki məntəqələri yaradılmışdır və müxtəlif ölkələrin təbii ki, ərazi böyüklüyünü nəzərə alaraq diaspor təşkilatları paytaxtda həmin diplomatik nümayəndəliklərin fəaliyyət göstərdikləri şəhərlərə müxtəlif bölgələrdə yaşayan soydaşlarımızı, Azərbaycan Respublikasının vətəndaşlarının seçkidə aktiv iştirak etmələri, səs vermə hüququndan istifadə etmələri üçün müxtəlif logistik problemləri aradan qaldırmışlar. Berlində bir neçə şəhərdən
Almanya'da bir neçə şəhərdən Berlin istiqamətində avtobus marşrutları təşkil edilmişdir. Bu, eyni zamanda Ukrayna şamil etmiyorlar. Rusiya Federasiyasında təbii ki, bu məsələ çox aktualdır. Və bunları sadalamaqdan məqsədim ondan ibarətdir ki, Azərbaycan diaspora nümayəndələri sadəcə olaraq səs vermə hüquqları olmayan bir soydaşlarımız kimi proseslərdən kənarda qalmamış, tam tərsinə səs vermə hüququna malik olan vətəndaşları bu işə təşviq etmək, bu problemləri təbliğ etmək, Azərbaycan uğurlarını sevinərək yaxın qonşularına, müxtəlif təşkilatlara ünvanlamaq, onları məlumatlandırmaq istiqamətində ciddi addımlar atmışdılar. 2013-2015 parlament və prezident parlament seçkilərindən sonra seçkilərin nəticələrinə dair obyektiv, müsbət rəy yazan beynəlxalq təşkilatların bura Azərbaycana göndərdiyi nümayəndə heyətlərin hər birinə diaspora təşkilatları tərəfindən müxtəlif təşəkkür məktubları göndərilmişdir ki, onlar da həmin seçkiləri həm obyektiv, eyni zamanda da obyektiv olmaqla bərabər bu mövqeyini həm dünya ictimaiyyətinə, həm də Azərbaycan ictimaiyyətinə çatdırmışdılar. Və beləliklə, bilirsiniz ki, xaricdə yaşayan Azərbaycan vətəndaşlarının seçkilərdə iştirakına dair, səs vermə hüququna ümumiyyətlə və seçkilərdə iştirakına dair təlimat mövcuddur. Bu təlimat Azərbaycan Respublikasının Diasporlu İşçilər Dövlət Komitəsinin rəsmi internet saytında yerləşdirilib. Bundan əlavə olaraq bugün hər bir gəncin və ümumiyyətlə hər bir şəxsin istifadə etdiyi sosial şəbəkələr vasitəsilə və digər çap materialları vasitəsilə müxtəlif ölkələrdə yaşayan soydaşlarımızın diqqətinə çatdırılır ki, onlar da həm hüquqlarını bilsinlər, həm də eyni zamanda hüquqlarından bir mənalı şəkildə düzgün istifadə etsinlər. Bilirsiniz, prezident seçkiləri nəticəsində ölkənin bir neçə il bundan sonraki mərhələsində Azərbaycanın həm beynəlxalq aləmdə siyasəti, həm iqtisadi inkişafı, eyni zamanda sosial rifahı, ümumiyyətlə vətəndaşların ruh yüksəkliyi, müvəqqiyyəti təyin ediləcəkdir və Azərbaycan diaspora nümayəndələri də təbii ki, Azərbaycanla sıx bağlılığı olduğu üçün bu prosesdə, bu, belə deyək, Azərbaycanın gələcəyinə bir laqeyd qala bilməzlər, tam tərsinə hər zaman olduğu kimi ölkəmiz ətrafında sıx birləşərək Azərbaycan gələcəyi naminə əlindən gələn əsirgəməyəcək. Aydındır. Ram, mən belə sual vermək istəyirəm. Son vaxtlar xaricdən olan bəzi qüvvələr sizə şahidsiz ki, Azərbaycana qarşı əsasız iddialara çıxış edərək müxtəlif yollarla təzqiqlər göstərməyə çalışırlar. Təəssüfləndirici hal ondadır ki, yəni anti-Azərbaycan təbliğatında əsasən xarici yaşayan həmvətənlərimizdən istifadə edirlər. Buna sizin münasibətinizi öyrənmək istəyirdim. Təbii ki, belə hallar mövcuddur. Elə 2017-ci ildə şahid olduğumuz bir neçə hadisəni sizin diqqətinizə çatdırmaq istərdim ki, təbii ki, müəyyən xarici qüvvələrin təsir qüvvəsi altında düşmüş müəyyən, belə deyək, yüzdən rəvaq vətəndaşlarımız, soydaşlarımız da var. Ancaq bunlar böyük əksəriyyət təşkil etmir, tam tərsində çox kiçik bir qrup şəklində fəaliyyət göstərirlər və onların istənilən aksiyalarına, istənilən etiraz xarakterli və subyektiv və qeyri-obyektiv mövqələrin qarşısını almaq üçün Azərbaycan diaspora təşkilatları Avropanın, bunlar daha çox Avropada fəaliyyət göstərdilər, Avropanın istənilən şəhərində demək olar ki, onların hərəkətlərinin, onların fəaliyyətinin qarşısını almağa qadir idilər və bunu da 2017-ci ildə dəfələrlə göstəriblər. Almaniyanın bir neçə şəhərində, Brüsseldə, Belçikada, Fransada müxtəlif aksiyalar keçirtmək istəyi ortaya qoyduqda Azərbaycan diaspora təşkilatları bir mənalı şəkildə birləşərək Avropanın müxtəlif şəhərlərindən həmin o MIT aksiyanın keçirdiyi şəhərə üz tutaraq onlara qarşı onların subyektiv və müəyyən təsir qüvvələrinin belə deyək, müəyyən qüvvələrin təsiri altında ortaya qoyduqları mövqenin yanlış olduqlarını elə onların üzlərinə, onların himayədarlarına, onlara bu yolu seçməyə tövsiyə edən insanlara göstərmişdir və nəticə də ondan ibarətdir ki, getdikcə bu aksiyalarda iştirak eləyən, qarşı tərəfdən aksiyada iştirak eləyən Azərbaycanlılar isə demək olar ki, azalmaqdadır. Tam tərsinə, Cənab Prezidentin müxtəlif ölkələrə səfəri zamanı Azərbaycan diaspora təşkilatları ölkənin apardığı siyasəti nə qədər dəstədiklərini ortaya qoymuşdular. Strasburg səfəri, Brüssel səfəri, Berlin səfəri zamanı Cənab Prezidentin istənilən görüşlər keçirdiyi binaların qarşısında və yaxud elə sadəcə bir ölkənin lideri, ölkənin dünya Azərbaycanlarının lideri. Çünki bilirsiniz ki, son qurultayda Cənab Prezident elə özünü səsləndirdiyi bir fikir var ki, mən sadəcə olaraq Azərbaycan Respublikasının, Azərbaycan vətəndaşlarının deyil, mən ümumiyyətlə dünyada yaşayan hər bir Azərbaycanın prezidentiyəm. Və bu şuar, bu prezidentin Azərbaycanlara yönəlik addımı, siyasəti ürək açır. Təbii ki, dünya Azərbaycanları da bunu bir mənalı şəkildə müsbət qarşılayır və
Elə onlar da öz növbəsində cənab prezidentə olan borçlarını geri qaytararaq onu dünyanın istənilən nöqtəsində dəstəkləməyə, onun apardığı siyasətə qoşulmağa, onun attığı addımları alqışlamağa hazır olduqlarını nümayiş etdirirlər. Aydındır. Sonuncu sualımı vermək istəyirəm. Qarşıdan bildiyiniz kimi 26 fevral Xocalı soyqırımı günü, həmçinin bu 31 mart Azərbaycanlıların soyqırımı günü gəlir. Bununla bağlı hansı ideya və təklifləriniz var? Yəni xaricdə hər hansı bir tədbirin keçirilməsini planlaşdırırsınızmı? Bilirsiniz, artıq bir neçə ildir ki, Xocalı Ədalət adlı kampaniya həyata keçirilir. Kampaniyanın təşəbbüskarı, ideya müəllifi Rusiya-Azərbaycanlıları Gənclər Təşkilatının Amurun sədri Leyla xanım Əliyevadır. Hər kəsə məlumdur və təşkilat bu təşəbbüs artıq sadəcə bir Gənclər Təşkilatının təşəbbüsü deyil, eyni zamanda ölkələri əhatə edən, sadəcə Rusiyanı deyil, dünyanın müxtəlif ölkələrinə əhatə edən bir geniş beynəlxalq kampaniya çevrilmişdir və nəticəsi kimi də artıq bir neçə ölkə Xocalıda baş vermiş hadisələrə soyqırım xarakterli münasibətini göstərmişdir. Təbii, Diaspora Komitəsi də Xocalı Ədalət kampaniyası çərçivəsində dünyanın müxtəlif ölkələrində aksiyalar keçirməkdədir. Bu, son illərdə müasir texnologiyalardan istifadə edərək istənilən beynəlxalq təşkilatların web saytlarında müraciətlər, petisiyaların imzalanması və müraciətlərin hazırlanması kimi tədbirlərə əlavə olaraq ənənəvi üsullarla da təbii ki, biz bu hadisəyə dünya ictimaiyyətinin obyektiv hüquqi qiymət verməsinə çağırırıq və elə fevral ayının 26-27-si Niderland Krallığının Amsterdam şəhərində dünya Avropa Azərbaycanlılarının növbədən kənar 6-cı qurultayı keçiriləcəkdir və təbii ki, qurultayın keçirilmə mövzusu və məqsədi təbii ki, Xocalı Ədalət kampaniyasında dünya Azərbaycanlılarının daha aktiv, daha səmərəli iştirakının təmin edilməsinə dair fikir mübadiləsinin aparılması, Niderland Krallığına fəaliyyət göstərən ictimai və siyasi təşkilatlara müraciətlərin ünvanlanması və ümumiyyətlə Avropada baş verən proseslərdə dünya azərbaycanlılarının məhz ədalət prinsipindən irəli gələrək həmin ölkələrdə baş verən proseslərə, həmin ölkələrdə fəaliyyət göstərən təşkilatların Xocalıda baş verən prosesə daha diqqətli, daha obyektiv və daha səmərəli münasibətlərin göstərməsinə çağırışdan ibarət olacaqdır. Təşəkkür edirəm, Rəhman Məmsud, duyamıza gəldiniz, suallarımız ətrafında geniş fikir mübadiləsi apardınız. Minnətdarıq sizə buna görə. Xatırladım ki, gündəm verilişinin bugünkü qonağı Diasporla İş üzrə Dövlət Komitəsinin sədri müavini Rəhman Məmmədov idi. Sağ olun, salamat qalın.